Salam, əziz və hörmətli kanal izləyicilərimiz, yeni bir gündə salamlayıram sizləri. Bugün sizlərə Kristal Abşeron yaşayış kompleksindən 2 otaqdan ibarət 57 kvadrat metrlik mənzil çəkib təqdim edirəm. Mən hal-hazırda mənzilin dəhliz hissəsindəyəm. Mən sizi mənzilin ümumi dəhlizi ilə tanış edirəm. Gördüyünüz kimi bu girişidir. Girişdə belə bir dolab var. Giriş hissəsi, ayaqqabı çıxarmanın hissəsi metlaqdır. Bu ümumi dəhlizidir. Radno 2 otaqlı mənzildir. Döşəmə hissəsi laminatdır. Burada yataq otaqdır, hörmətli izləyicilərimiz. Mənzildə gördüyünüz bu kondisioner qalacaq. Çıxarışlı mənzildir. Qaz, işıq, su, qanun xəttləri mövcuddur. Burada mətbəxdir. Mətbəxdə də mətbəx mebeli yığılıb, hazır vəziyyətdədir. Boş bir evdir. Neçə mətbəx mebeli var. Kombi sistemi var. Bu da balkonudur. Buradan balkonu göstərim sizə. Balkonda kombi xətti yerləşir. Kombinin aparatı daha doğrusu. Burada sanitar qovşaqdır. Duş kabinası da var. Aksesuarlar da quraşdırılıb hazır vəziyyətdə. Buradan daxil oluruq qonaq otağına. Mənzilimizin qonaq otağıdır. Burada bir kondisioner var. Deməli, mənzildə 2 kondisioner quraşdırılıb. O kondisionerlər qalacaq. Mətbəx mebelidir. Kombi xəttidir. Yəni, normal bir vəziyyətdə, normal təmirli olan bir evdir. 2 otaqdan ibarətdir, 7 kvadratdır. Mənzil yerləşir 5-ci mərtəbədə. Sənədi çıxarışdır. Kommunal xəttlərim hamısı mövcuddur. Qaz, işıq, su. Hamısı qaydasında. Mənzil haqqında məlumat bu qədər. Hörmətli izləyicilərimiz, videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Qiyməti bölümdə qeyd olunacaq. Bugünlük bu qədər.